Azərbaycanda koronavirus infeksiyasına son 1 həftədə 17 yeni yoluxma faktı qeyd olunub. 14 nəfər müalicə olaraq sağalıb. Nazirlər Kabineti yanında Operativ Qərar Qəbul Qadandan verilən məlumata görə, analiz nümunələri müsbət çıxan 5 nəfər vəfat edib. Aktiv xəstə sayı 37 nəfərdir. Ölkədə son həftə ərzində 3942 test aparılıb. Son 1 həftədə koronavirus əleyhinə vaksin vurulmayıb.